Mart ayında Bakı şəhəri Operativ Vergi Nəzarəti və Uçotun Təşkili Baş İdarəsi tərəfindən paytaxtın müxtəlif ərazilərində parklanmış nəqliyyat vasitələrində, o cümlədən köşklərdə yerləşən 21 satış nöqtəsində Operativ Vergi Nəzarəti tədbirləri həyata keçirilib. Bu tədbirlər nəticəsində həmin obyektlərin hər birində qanunsuz yolla əldə edilmiş, aksiz markası ilə markalanmalı olan, lakin belə marka olmadan tütün məmulatlarının satışının həyata keçirilməsi halları aşkar edilib. Nəzarət tədbirləri zamanı həmin obyektlərdən 16.062 qutu tütün məmulatı aşkar edilərək götürülüb. 20 halda qanunsuz fəaliyyətlə məşğul olan şəxslərin əməlində Cinayət Məcəlləsinin 213.1 və 213.2-ci maddələrinin əlamətləri mövcud olduğu üçün toplanmış materiallar adiyyəti üzrə baxılması üçün Dövlət Vergi Xidmətinin vergi cinayətlərinin ibtidai araşdırılması Baş İdarəsinə göndərilib.